Multikulturalizm və Azərbaycançılıq mövzusunda Abşeron rayon ziyalıları ilə görüş keçirildi. Əvvəlcə aprel ayının 2-sindən başlayaraq 4 gün ərzində erməni həmləsinin qarşısını qəhrəmanlıqla alarkən şəhidlik zirvəsinə yüksələn hərbiçilərimizin ruhu bir dəqiqəlik sükutla yad edildi. Abşeron rayon icra hakimiyyəti başçısının müavini Fuad Cəbrayılov tədbiri giriş sözü ilə açaraq bildirdi ki, Azərbaycan ordusunun cəbhədə həyata keçirdiyi 4 günlük əməliyyatın səsi sorağı hələ də gəlməkdədir. Ordumuzun uğuru çox reallığı ortaya qoydu. Bunların içərisində xüsusi qeyd etmək istədiyimiz bir reallıq var. Bu da ondan ibarətdir ki, 4 günlük əməliyyat zamanı Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev böyük qətiyyət, hərbiçilərimiz qəhrəmanlıq, xalqımız isə mübarizlik, dəyanət və milli birliyini göstərdi. Fuad Cəbrayılov tədbirin əhəmiyyətindən də danışaraq, ölkəmizdə müxtəlif dini konfessiyaların əsrlərdir sərbəst və qarşılıqlı anlaşma şəraitində fəaliyyət göstərdiklərini, onların dilinə, dininə, mədəniyyətinə xalqımız tərəfindən daim yüksək qiymət verildiyini bildirdi. Birlik Fondunun Abşeron rayonu üzrə nümayəndəsi Təyyubə Hüseynova Azərbaycanda hökm sürən multikultural və tolerant mühitin əsasında Azərbaycançılıq ideologiyasının dayandığını vurguladı. Multikulturalizm Azərbaycanın dövlət siyasətinin prioritet istiqamətlərindəndir deyən Təyyubə Hüseynova əsasını Ulu Öndər Heydər Əliyevin qoyduğu Azərbaycançılıq ideyasının xalqımızın multikultural və tolerant dəyərlərinin ideoloji sistemini təşkil etməklə yanaşı ölkəmizdə yaşayan bütün etnosların vahid maraqlar və vahid dövlət prinsipi ilə mənəvi siyasi birliyini əlaqələndirdiyini bildirdi. Birlik fondunun yaradılmasını ölkə başçısının təhsilə və marifçiliyə böyük töhfəsi kimi dəyərləndirən icraçı direktor Oktay Səmədov Azərbaycançılıq məfkürəsi zəminində milli mənəvi dəyərlərin təbliği, dövlətin daxili və xarici siyasətinin mahiyyətinin ictimaiyyətə çatdırılması işinə bölgə ziyalılarının cəlb olunmasının vacibliyini vurguladı. Diqqətə çatdırıldı ki, Prezident İlham Əliyev Azərbaycanda multikulturalizm ənənələrinin qorunmasına yönəlmiş çoxşaxəli siyasətində beynəlxalq əməkdaşlığa xüsusi önəm verir. Dövlət başçısının müvafiq sərəncamı ilə 2016-cı ilin ölkəmizdə multikulturalizm ili elan olunduğunu xatırladan icraçı direktor qeyd edib ki, bununla Azərbaycan xalqının digər millətlərlə dostluq, qardaşlıq şəraitində yaşadığını bütün dünyaya bir daha nümayiş etdirib. Azərbaycan Milli Elmlər Akademiyasının Dilçilik İnstitutunun direktoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Möhsün Nağısoylu diqqətə çatdırıb ki, həyata keçirilən uğurlu daxili və xarici siyasət nəticəsində multikulturalizm Azərbaycanın dövlət demokratik dəyərlərə çevrilib. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin Analitika və İnformasiya Şöbəsinin baş məsləhətçisi Rəşad İlyasov multikulturalizmin dini aspektləri mövzusunda çıxış edib. Tədbir qarşılıqlı diskussiya şəklində davam edib, iştirakçıların sualları ətraflı cavablandırılıb. Gülü Əli Quliyeva, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.